Tamam, değerli izleyiciler, şimdi size bugün güvenleşte getirilmiş 11. sınıflar için birinci grubun riyazi sorularını zaten vereceğim. Temel sorularımız 11. sınıf birinci grup varyant A. Başlayalım ilk sorumuzdan. Ədədlərin neçəsi sadədir? 33 mürəkkəbdir. 39 da mürəkkəbdir. 43 sadədir. 57 mürəkkəbdir. 73 sadədir. 81 mürəkkəbdir. 123 də mürəkkəbdir. Böyle cevabımız yalnız C, B variantı. Geçen ikinci suala. 7'ye bölünen iki rəqəmli ədədlərin cəmi aşağıdan hansına tam bölünmür? 7'ye bölünen iki rəqəmli ədədlər birincisi 14'tür. A1. Sonuncusu A'nın 98'dir. Bunların cəmi tapmaq için əvvəlcə mən sayını bilməliyəm. Say bərabərdir N. Sonuncusu yəni 98'dən çıxıram ilki 14. 7 7 artır. Bölürəm 7'ye plus 1. Nə bərabərdir? 98'dən 14 çıxanda 84 bölünsün 7 plus 1. 84'ü 7'ye bölende 12 plus 1 13. Say oldu 13. Demek bu ədədi silsədi ilk 13 ədədin cəmi. S 13 bərabərdir. A1 üstə yəni A13 böl 2 vur 13. A1'imiz 14. A13 98 böl 2 vur 13. Bu da bərabərdir. Burada 14 ile 98'in cəmi bize verir 112, yarısı 56. 56 vur 13. Demek ki cəm olacak bu ikisinin hasili. Bir hansına bölünmür. Burada açıq aydın görünür ki D variantıdır. 56 4'e bölünür. Hansı 4'e bölünəcək? 56 7'ye bölünür. Hasılı 7'ye bölünecek. 56 8'e bölünür. Hasılı 8'e bölünecek. 13 de 13'e bölündüğü için hasılı 13'e bölünecek. Buraların heç biri 9'a bölünmediği için hasılı bölünmez. Növbəti 3. sualımız. Funksiyasının en büyük kıymetini tapın. Deməli, sinus x funksiyasının maksimum kıymeti 1'dir. Minimum kıymeti mənfi 1'dir. Burada sinüs x'in əmsalı mənfi olduğu için en büyük kıymetini sinüs x'in en kiçik kıymetinde alacak. Yani sinüs x'in yerine mənfi 1 koysam burada bu funksiyanın en büyük kıymeti çıkacak. 2 çıx, 3 vurulsun. Mənfi 1. Bu da beraberdir 2 üstüne gel 3. Yani cevap olacak 5. Maksimum kıymet oldu 5. Növbəti sual. Dördüncü sual. Bir məhdil uzunluğların nisbəti 3 bölü 7 olan iki hissəyə bölünür. Böyük hissənin 14'te 3 hissəsi kiçik hissənin hansı hissəsinə bərabərdir? Deməli, 3 bölü 7 nisbətinə bölünüb. Biri 3K'dır, digəri 7K'dır. İndi deyir ki, böyük hissənin, yəni 7K'nın 14'te 3 hissəsi 3K'nın hansı hissəsinə bərabərdir? Bu deyirəm X hissəsi olsun. Sizden X'i soruşur. Burada açıq aydın görünür. K'lar ixtisar gedir. Üstlər de ixtisar gedir. 1, 1. 7'den de 14 ixtisar gedir. Burada 1, burada 2. Nəticədə sol tarafta 2'de 1 kalır. Sağ tarafta da X. Yani X'imiz oldu 2'de 1. Cevabımız D variantı. 5. sual. Ədədini faizle ifade edin. Ədədi faizle ifade etmek için ədədi 100'e vurmak lazımdır. 2 tam %25 ile 100'e vuranda B cüzdü yerini sıfırların sayı kadar sağa değişecek. Cevabımız olacak 225 D variantı. Növbəti sual. ABC üçbucağında AB 4 köklü 3 santimetre, DC 8 santimetre ve bucağ BAC 60 derece olarsa BDC üçbucağın sahəsini tapın.
Burada ben ne diyeceğim? Burada B tepesinden DC DC'ye öndürü çekirəm. Bura olur 90. Bura olacak 90. Burada H deyirəm. A, B, H düzü bucağılı üç bucağılı. 90'ın karşısı 4 köşe üstü. Bura olur 30 derece. Çünkü bura 60'dır. 30'un karşısı, yani H olacak 4 köşe üstün yarısı 2 köşe 3. 30'un karşısı 2 köşe üstü ise 60'ın karşısı BH olacak. Bunun köşe 3 misli. Bunun da köşe 3 misli bize verir 6. 3 bucak. BDC 3 bucak. Bakıram. Oturacak verir 8. Günlük de 6. 3 bucağın sayısı S 3 bucak. BDC beraberdir. Tərəf ilə, yəni 8 ilə həmin tərəfə, yəni 8 çəkilmiş hündürlüyün hasının yarısı. Bu da beraberdir. 8 dəfə 6, 48 yarısı 24. Yəni cavabımız burada E variantı. 7-ci sual. X-in hansı qiymətlərində 3x çıx 5 ifadəsinin qiyməti x plus 9 ifadəsinin qiymətindən böyükdür. Buraya yazıram. 3x çıx 5 böyükdür. X plus 9. X'i sola keçirsəm, 5'i sağa keçirsəm alınır. 3x çıx x böyükdür 9 plus 5'dən. 2x böyükdür 14'dən. Her tarafı 2'ye bölsem x bölüştür 7. Yani x'in 7'den böyük kıymetlerinde. Cevap A variantı. Növbəti 8-ci sual. Deməli sinus kvadrat pi böl 8. Üstüne gəl kosinus kvadrat 3 pi böl 8. Bərabərdir x böl köşkü 2 olarsa x'i tapın. Burada nəyə fikirmək lazım? Pi böl 8 ile 3 pi böl 8'in cəmi bizə verir 4 pi böl 8, yəni pi böl 2, 90 verir. 90 verdiği için, buna göre ben bu ifadənin yerine yazabilirim. Sinus kvadrat pi böl 8 yazabilirim. Çünkü bucaların cəmi 90'dır. Bunları toplasam alınır. 2 sinus kvadrat pi böl 8. Bərabərdir x böl köşkdə 2. Digər tərəfdən de 2 sinus kvadrat alfanı yazabilirim. 1 çıx kosinus 2 alfa. Ona göre bunu yazabilirim. 2 sinus kvadrat pi bölü 8 beraberdi. 1 çıxsın kosinus. Bunu 2'ye vuranda pi bölü 4. Bu da beraberdir. 1 çıxsın köşkte 2 bölü 2. Hesab aldık. Yerine yazsa 1 çıxsın köşkte 2 bölü 2 beraberdi x bölü köşkte 2. Şimdi burada her birini köşkte 2'ye vursam her birini alır köşkte 2 çıxsın. Bunun köşkte 2'ye vursam 2 bölü 2 alınır. Sağ tarafta köşkte 2'ye vursam x alınır. 2'nin çeyreği nisbəti 1. Deməli alınır köşkte 2 çıx 1 beraber x. Yani x'imiz olacak köşkte 2 çıx 1. Köşkte 2 çıx 1. Yani cevabımız B variantı. Yani mənfi 1 plus köşkte 2. Növbəti 9-cu sual. Aşağıdakı ədədlərdən hansının əksi ən kiçikdir? Hansının əksi ən kiçik deyirsə, deməli mənfiləri çıxıram. Əks, yəni mənfi yazacağım qabağa. Ən kiçik olan da burada cavab olacaq. C variantı. Bunun əksi ən kiçik olacaq. 10-cu sual. Katetləri 4 və 2 köşkdə 5 olan düz bucaqlı 3 bucağın medianların kəsişmə nöqtəsində düz bucağı təpəsinə qədər olan məsafəni tapın. İndi burada katetləri bizə verib. Biri 4-dür, biri de 2 köşkdə 5-dir. Medianları da çəkək. Düz bucağlı 3 bucağı bura 90'dır. Bura 2 köşkdə 5-dir. Bura 4'dü. 4, 2 köşkdə 5. Pifagorla bura çıxacaq 6. Şimdi düz bucaq təpəsindən hipotenuza çəkmiş median hipotenuzun yarısıdır. Yəni bu median olacaq özü 3. Yəni 6'nın yarısı 3. Bizdən de bu məsafəni soruşur. Bu məsafə. Medianlar kəsişmə nöqtəsində təpədən başlayaraq 2'nin 1'ə nisbətində bölünür. Yəni bura 2 K'dırsa burada K'dır.
3K beraber de 3S. K beraber de 1. Sen 2K'nın sonuçlamasının içinde 1'e vuran da 2. Yani burada cevabımız Y varyantı. 11. sual. İfadesinin kıymetini tapın. Çi çöşte içini içeri vursam, çi vursun. Çöşte içini çöşte 8'e vuran da çöşte 16. Üste gel. Çi vurulsun. Çöşte içini çöşte 2'ye vuran da çöşte 4. Ne beraberdir? 2 vurulsun 4 çıkır buradan. 2 vurulsun buradan 2 çıkır. 2 defa 4 8. 2 defa 2 4. Cem'i derece 12. Yani burada cevabımız D varyantı. Nöbeti sual. Hänliyini hal edin. Ümumiyyətlə belə bir qayda deyim. İki bucağın cəmi 90 dərəcədirsə, birinin tangensi digərinin kotangensinə bərabərdir. Buna görə kotangens 20-nin yerinə yaza bilərəm. Tangens 70 dərəcə. Buraya yazıram. Tangens 2x 10 dərəcə bərabər tangens 70 dərəcə. Tangens alfa beraber tangens beta ise bunu yazabilirim. Alfa beraberdir. Beta plus pika yazabilirim. Ona göre yazarım. 2x üstte gel 10 derece. Beraber 70 derece üstte gel pika. Yani 180 derece vur k. 2x beraberdir. 60 derece üstte gel 180 derece vur. Her birini de 2'ye bölsem x beraberdir. 30 derece üstte 90 derece vur k. 30 derece bizde pi bölü 6'dı. 30 derece de pi bölü 2'di. Yani pi k bölü 2. Pi bölü 6, pi k bölü 2. Yani cevabımız burada. Hadi y varyantı. Növbəti sual, 13. sual. Atanın yaşı 2 il fərq ilə doğulmuş 3 uşağın yaşları cəminə bərabərdir. Atanın 36 yaşı varsa böyük uşağın neçə yaşındadır? Böyük uşaq, birinci uşaq deyirəm, x deyirəm. Bir sonraki uşaq, ikinci uşaq olacaq x çıx 2 yaşında. Sonuncusu da olacaq x çıx 4 yaşında. 2 il aralarında fərq var. Uşaqların yaşları cəmi 3x, 06 bərabərdir atanın yaşını 36'ya, 3x bərabərdir 42'ye, x bərabərdir 42'ni 3'e bölsə 14. Deməli, böyük uşaq 14 yaşındadır. 14. sual. Hənliyi həll edin. Qoşnusu x bərabərdir a tənliyin hənliyi. X bərabərdir plus minus arkoşnus a üstəgəl 2 pi k. Buraya yazıram. X bərabərdir. Plus minus arkoşnus. Köşte 2 bölü 2 plus pi k. 2 pi k. Buranın x beraberdir. Plus minus. Koysanız köşte 2 bölü 2'ni alır. 45'te. Pi bölü 4. Yani 2 pi k. Yani cevabımız burada. C varyantı. Nöbeti 15. sual. Çok hallisinin vurgularından biri aşağıdakilerden hansıdır? Bu çok hallinin vurgu biri x çıx 4'tü. Diğer de x plus 1'di. Bize x çıx 4'ü verir. Yani cevap B varyantı. Növbəti 16. sual. ABC beraber yanlı üç bucağında AB. AB. BC'ye beraber. Bucak ABD. Yani bu bucak. Bu bucak. Bu bucağa beraber verip AD 4, YC 6, DC 15 ve yeni sıfır. Beraber yanlı olduğu için diğer taraftan da bu bucağla da bu bucaq eynidir. Baxıram. ABD ilə DYC oxşar çıxdı. Oxşar üç bucaqlar. Çünki iki bucaqlar eynidir. Oxşar üç bucaqlar olduğu üçün bəli, burada D bucağı ilə da Y bucağı eyni olacaq. Yəni D bucağın qarşısı burada X deyirəm. X. X bölünsün. Eyni bucaq. Burada Y bucağı da qarşısı 15'dir. Bərabərdir. Buradan B bucağın qarşısı 4. Eyni bucaq burada D'di qarşısı 6. Çarpaz vursam 6x bərabərdir 60'a.
x beraber 66'ya bölsey 10. Yani x 10'u. AB 10 ise BC de 10'du. YC 6 olduğu için BY olacak 4. Bizden de BY'ni soruşur. Cevabı oldu 4. Növbəti sual. Həllinin həllər çoxluğu, boş çoxluğu olarsa n plus b, n üstəgəl n cəmi əşyalar hansı ola bilməz? Deməli, ne yeriyəm? Burada x-əri bir tərəfə yığsaq. Deməli, 8x çıx nx. Bərabərdir 2m çıx 10. X-i metrecə xaricdən çıxarsam, 8 çıx n. Bu x. Bərabərdir 2m çıx 10. İndi həll olmaması üçün 8 çıx n olmalıdır 0. 2m çıx 10 olmalı 0'dan fərqli. N 8, m isə 5 ola bilməz. N plus n ola bilməz. Deməli, m'i 5 götürsəm, 5 plus 8 ola bilməz. Cavab 13. Cavabımız Y variantı. Növbəti sual. Paralel köçürmədə mənfi bir 4 nöqtəsi bir-bir nöqtəsinə keçir. Bu paralel köçürmədə hansı nöqtə 5-2 nöqtəsinə çevriləcək? Hansı nöqtə? Bu nəyə baxıram? Deməli, x'imiz mənfi 1 idi, olur müsbət 1. Və neyini 2 gəlib x'in üzerine? X'in üzerine 2 gəlibsə, deməli, burada x 3'dür. Y 4'dü olub 1. Deməli, y'in üzerine gəlib mənfi 3. Y'in üzerine mənfi 3 gəlib və 2 alıb. Deməli, burada y nədir? Burada 5'dir. Deməli, cavabımız olacaq 3-5 nöqtəsi. D variantı. Növbəti sual. Radiusu 3 santimetre olan çevrənin daxilinə çəkilmiş kvadratın diaqonalı tapın. Çevrənin daxilinə kvadrat çəkilibsə, çevrənin radiusu onun diaqonalının yarısıdır. Deməli, diaqonal olacaq 2R. 2 vur 3, 6. Yəni, cavabımız burada. Y variantı. Növbəti sual, 20-ci sual. Müsbət hədli B-nin həndəsiz sistemin vurğu Q'dur. Müsbət hədsə deməli Q nədir? Q müsbətdir. B5 böyükdür Q. Olarsa B4 hansı ola bilər? B5 nə deməkdir? B1 vur Q üst 4 deməkdir. Böyükdür Q. Q müsbət olduğu için hər tərəfi Q'ya bölsəm, B1 vur Q kubu böyükdür 1 alınır. B1 vur Q kubu ilə bizə nə də verir? B4'ü verir. Deməli, B4 birdən böyükdür. B4 birdən böyükdürsə, yəni cavabımız E variantı ola bilər ancaq. 21-ci sual. A-nin ədədi silsiləsində A1, A3, A5 36 olarsa A2 plus A4 nəyə bərabərdir? Burada nəyə fikirmək lazımdır? A1, A5. A1 ilə A5'in cəmi bizə verir 2A3. Bir A3 burada var. 3A3 bərabərdir 36'ya. A3 bərabərdir 12. A2 ilə də A4'ün cəmi bizə verir 2A2. 2A3. A3 də 12'dir. İkini də 12'ye vursaq cevap olacaq 24. Yəni cevabımız burada nədir? B variantı. Növbəti sual. Fx bərabərdir ax kvadrat plus bx plus c funksiyası üçün a plus b bərabərdir 0 və c böyük 0 olarsa aşağıdakilərdən hansı grafik ola bilər deyir. Deməli c müsbətdir, deməli bir yoxunu müsbət yerə kəsir. Ona görə deyəndə getdim. Getdim nəyə baxırıq burada? X-in yerinə 1 yazsam F1 alınır. Bərabərdir A plus B plus C. A plus B 0 olduğu için F1 C. Deməli F1 də müsbətdir. F1 də müsbətdir. F0 də müsbətdir. F0 də müsbət. F1 və hər ikisi də C-dir. Hər ikisi də C-yə bərabərdir. F1 müsbət, F0 müsbət və hər ikisi eyni qiymətdir.
Yine giymedim. Deməli, burada cevabımız ne olacak? B variantı olacak da. Burası C'dir. Burası C. Burası C. Burası ben 1 desem. Burası 1 desem. F0 de C, F1 de C. En cevap B variantı olacak. A olabilmez. Çünkü burası 0'da C'dir. 1'de azal C'dir. C de olabilmez. Çünkü 0'da C'dir. 1'de artı C'den büyük alınacak. Ona göre cevabımız B'dir. Növbəti sual, 23. sual. Çevre üzerindeki 3 nöqtə ile 5, 6, 7 nisbətində qövslərə bölünmüşdür. Bu nöqtələrin birləşdirilməsindən alınan üç bıçağın kiçik bıçağın neçə dərəcədir? Deməli, biri 5K'dır, biri 6K'dır, digəri 7K'dır. Bunların cəmi bizə nəyi verir? Bunların cəmi 18K. 18K 360'dırsa, deməli K neçə olacaq? 20. 20. Deməli, biri 100 dərəcədir. Biri 120'dir, biri də 140'dır. İndi bizə çevrə lazım olacaq. Çevrə. Çevrə. Burada çevrə, yəni 3 bıçaq. Deməli, biri 100'dür. Biri 120'dir. O bizə 140. İndi bizdən soruşur ki, kiçik bıçaq neçə dərəcədir? 3 bıçağın kiçik bıçağı. Kiçik bıçağın kiçik qövsün qarşısı olacaq. Kiçik qövsün qarşısı. Yəni bizdən bu bıçağı soruşur. Alfa. Bu da daxilə çəkilmiş bıçaqdır. Daxilə çəkilmiş bıçağın dərəcə ölçüsü. Sökəndiyi qövsün dərəcə ölçüsünün yarısıdır. Yəni alfa olacaq. Yüzün yarısı, yəni 50 dərəcə. Yəni burada cavabımız 50 dərəcəyə bərabərdir. Bir növbəti 24-cü sual. İfadəsinin qiymətini tapın. Burada 243'e bir dənə A deyirəm. 211'e de bir dənə B deyirəm. Hoca alınacaq 5-ci dərəcədən kök altında. 243 A'dır. 211 B ise 212 olacaq. B plus 1. Sıx. 211 B'dir. 243 A ise 244 olacaq. A plus 1. Bu da bərabərdir. 5-ci dərəcədən kök altında. A'nı içeri vursam A, B plus A. B'ni de içeri vursam çıx A, B, çıx B. Burada A, B'ler islah olunur. 5-ci dərəcədən kök altında A, çıx B kalır. A, çıx B. A da B'de bəllidir. 243'den 211 çıxsam 32 gelir. Burada cevap çıxır 2. Yani cevabımız burada 2'ye beraberdir. Növbəti sual, 25-ci sual. Qabarıq 11 bucağın diagonalların sayı. Diagonal sayısı en vur en çıx 3 böl 2'dir. Yəni 11 vur 8 böl 2. En tərəflərin sayıdır. Bu dedi 44. Yəni cavabımız 44'e beraberdir. 26. Fx ve cx funksiyaların grafikleri üst üste düşürsə f1 tapın. Grafikler xətti funksiyadır. Xətti funksiyaların grafiklerin üst üste düşmesi için buca əmsalları ve b'si eyni olması lazım. Buca əmsalları her ikisinde eynidir. B'si, yani 3a plus 1 bərabər olmalıdır a plus 5'e. Bu ne alır? 2a bərabər 4'e. A bərabərdir 2. A 2. A 2 ise fx bərabərdir. A yerine 2 yazsam, mənfi 2x plus 7. Bizden f1'i soruşur. X yerine 1 yazsam, f1 beraberdir. Mənfi 2 plus 7. Yani 5. Cevabımız burada 5'e beraberdir. Geçen növbəti sualımıza. Uyğunluğu müyən edin. Sinus alfanın kosinus alfanın cəmi verir. Köşkdə 5. Bu olabilmez. Köşkdə 5. 2 tam onda neçədir? Sinusun, kosinusun maksimum qiyməti 1'dir. İkisi eyni zamanda 1 olabilmez. 1 olsa belə cevap 2 olur. Buna göre beraber hiç doğru değil. 1'e y. Bu da mənfi 1 tam onda neçədir? Deməli bu olabilir. Her ikisi mənfi olanda. Sinusun da kosinusun da mənfi olduğu yer 3. rübdür. Buna c. Bu da olabilir. Müsbət 1 tam onda neçədir? Her ikisi müsbət olması lazım. Bu da 1. rübdür. Sinusun da kosinusun müsbət olduğu yer 1. rübdür. Yani A variantı. Geçen növbəti suallarımıza ve situasiya sualları.
Sualımız belədir. Dairəvi diaqramda Fazilin kitab rəfində olan Riyaziyyat, Coğrafiya, Tarix, Xarici Dil, Azərbaycan dili kitabların saylarına uyğun bölünməsi göstərilmişdir. Rəfdəki Azərbaycan dili kitabların sayı, tarix kitabların sayının altında da çoxdur. Fazil Sutkanın 15%-ni bu fənlər üzrə tapşırıqların həllinə sərf edir. İndi görə birinci nə soruşur bizdə? Birinci soruşur ki, Fazil günlük humanitar fənlər üzrə tapşırıqların həllinə dəqiq fənlər üzrə tapşırıqların həllindən 40% daha çox vaxt sərf edir. O dəqiq fənlər üzrə tapşırıqların həllinə günlük neçə dəqiqə sərf edir dəqiq fənlər üzrə? İndi Sutkanın 15%-nə bu fənlərə həsr edir. Bu fənlərə. Buna görə tapıram Sutkanın 15%-i. 24 saatdır. 24 vur 15 bölü 100. 5-ə ixtisar olunur. Burada 3, burada 20. Burada bərabərdir. 3,6 saat. 3,6 saat. Deməli, normal bütün fənlərə 3,6 saat vaxt sərf edir. İndi deyir ki, Fazil günlük humanitar fənlər üzrə tapşırıqların həllinə, dəqiq fənlər üzrə tapşırıqların həllindən 40% daha çox vaxt sərf edir. Burada dəqiq fən sadəcə riyaziyyatdır. Riyaziyyat. Riyaziyyata x saat vaxt sərf edirsə, digərlərinə bundan 40% çox, yəni 1,4x qədər vaxt sərf edir. Bunların cəmi bizə verir 3,6 saatı. Bunu alır 2,4x bərabərdir 3,6. Bunun da x bərabərdir. 3,6-nı 2,4-ə bölsək 1,5 saat. Deməli, riyaziyyata gündəlik 1,5 saat vaxt sərf edir. Amma dəqiqə soruşur. 1,5-i də 60-a vursa, bu da olacaq neçə? 90 dəqiqə. Yəni, gündəlik riyaziyyata, yəni dəqiq fənlərə neçə eləyir? 90 dəqiqə vaxt sərf edir. İndi, kitab rəfdəki kitabların 20 sayını tapın, deyir. Qəbəti sualda, 29-cu sualda. Bura nəyə fikirmək lazımdır? Bura deyir ki, Azərbaycan dili kitabların sayı, tarix kitabların sayının altı da çoxdur. Azərbaycan dili, baxın, 80 dərəcədir, bura 60 dərəcədir. Yəni, bunların fərqi 20 dərəcə, 20 dərəcədir. 20 dərəcə 6-dır. 20 dərəcəsi 6-dır. Bizdən də soruşur, ümumi say, ümumi say. Ümumi say, yəni ümumi dərəcənin çəkdir burada, 360 dərəcədir də. 360 dərəcədə olacaq x. Nə deyim, 20 dərəcə 6-dırsa, 10 dərəcəsini çəkdir düşür, 10 dərəcəsini 3 düşür. Bu bizə lazım olacaq 10 dərəcə, ona görə yazdım. 10 dərəcə 3. 360 dərəcədə düşəcək, 36-nı vuracaq nəyə? 3-ə, 108. Ümumi kitabların sayı olur 108. İndi 29-da ümumi kitabların sayı olur 108. Yəni, 29-un cavabı 108-ə bərabərdir. Kitabların sayı. İndi, burada hər 10 dərəcə 3 dənə kitab düşdüyü üçün, bura olacaq coğrafiya 15 olur, tarix 18 olur, 8. Sonra bu 9 olur, burada 8, 10 dərəcə, deməli 24-dür, burada neçədir? 42-dir, 42. Ümumi kitabların sayı olsa 108-dir. Riyaziyyatda 42-dir. İndi bizdə bu suala deyir ki, kitab rəfindəki riyaziyyat kitabları 12 sayda artırlarsa, riyaziyyat 42-li 12 kitabda gəldi. Olur neçə? 54. Riyaziyyat kitabları, bütün kitabların neçə faizi olar? Bütün kitabların 108 idi, 12-də riyaziyyat gəldi təzədən. 120 oldu. İndi bizdən soruşur, 54, 120-nin neçə faizidir? 54 bölü 120. Vur 100. Burada ixtisar gələcək 20-yə. Burada 5, burada 6. 54-dən də 6 ixtisar olur. Burada 1, burada 9. 9 dəfə 5, 45. Yəni 45% olacaq. Cavabımız burada 45%-dir. Suallarımız bu qədər. Videonu like etməyi və kanala abunə olmağı unutmayın.